Mənim övladımın boğaz yaxud burun əti var. Anadan gəlmə bütün insanlarda bu ət olur. Ədəbiyyat yazır ki, 5 yaşına qədər uşaqlarda burun və boğaz əti hipertrofiyalı ola bilər, yəni iri ola bilər. Günlərlə davam edən dayanıqlı qızdırma. Bu daha çox bu problemlə daha çox pediatra müraciət olunur. Boğaz ətinin üzərində irinli ərk görsənirsə artıq lor həkimi müdaxiləsi, yəni lor həkimi konsultasiyası tövsiyə olunur. Burada söhbət boğaz ətindən gedir. Hələ ki biz buruna gedib çatmamışıq. Təbii ki, burada qan analizləri verilməlidir, iltihab göstəricilərinə baxılmalıdır. Çünki biz gərək hər dəfə qan təhlilləri eləyək ki, sübut eləyək ki, orada bakterial infeksiya, başqa bir şey deyil. Ondan sonra artıq qərar verə bilərik ki, antibiotik mi içsin, başqa bir şey olsun və s. və ilaxır. İl ərzində nə qədər olur? Burada say məsələsi önəmli olur. Bəli. Biz əgər görürüksə ki, təbii ki, bu pediatrlara aiddir. Boğazında aşırı dərəcədə dediyimiz kimi ərk falan varsa, zaten bizə aid olan hissəni mütləq hər dəfə yoxlamalıyıq. Onu da qeyd edim ki, mütləq və nisbi göstərişlər var. Mütləq göstəriş budur ki, artıq bir mənalı şəkildə o boğaz əti götürülməlidir. Yoxsa hər dəfə boğazı qızardı, gözü yumlu, antibiotik verək, qızdırması var deyə, onda sonuca da gəlib çıxa bilməyəcək ki, görəsən bu il ərzində 8 dəfə bakterial mı infeksiya keçirdi, yoxsa adi viral idi. 5 yaşdan sonraki 2 ili, yəni 6-7 yaşa qədər olan dövrə də baxmaq lazımdır ki, o xəstələnmə epizodlarında azalma var ya yox.